Kurban bayramı en kadim bayramlardandır. Dini kurban kesme merasimi İslam'dan da evvel mövcud olub. Lakin o vaxtlar günahdan təmizlənmək, qəzəblənmiş Allah'ın könlünü almaq vs. nəzərdə tutulurdu. Hicrinin Məhəmməd Peyğəmbərin Məkkədən Mədinəyə köçməsinin ikinci ilindən sonra dinli qurban kəsmənin İslam aləmində başqa məqsədləri və səbəbləri yarandı. Belə ki, dinli qurban kəsmə İslam aləmində böyük ruh yüksəkliyi, dindarlıq, xeyriyyəçilik, başqalarına kömək etmək kimi əlamətlərə yələndi. Dinli qurban kəsmə İbrahim Peyğəmbərin həyatında baş verən əhvallatdan sonra yaranmışdır. Belə ki, yuxuda Allah İbrahim Peyğəmbərə oğlu İsmailə qurban verməyi əmr edir. İbrahim əsl dindar kimi Allahın əmrini yerinə yetirməyə hazır idi. İsmail özü də qurban olmağa hazırlaşır. Bu haqda Quranda yazılmışdır. Allaha qəlbən yaxın və sadiq olduğunu sübut etmək istəyən İbrahim Peyğəmbər oğlu İsmailı qurban kəsməyə hazır idi. Lakin uca Allah bunu öz elçisinə rəva bilmədi və qurbanlıq üçün ona bir qoç göndərdi. Buna görə də qurbanlıq bayramında kəsilən qurbana İsmail qurbanı da deyirlər. İslam dünyasının ən müqəddəs bayramlarından sayılan qurban bayramı bütün müsəlman ölkələrində təmtəraqla qeyd olunur. Azərbaycan müstəqilliyi əldə etdikdən sonra Milli Məclisin qəbul etdiyi 1992-ci il 27 oktyabr tarixli Azərbaycan Respublikasının bayramları haqqında qanununa əsasən Qurban Bayramı Azərbaycanda da dövlət səviyyəsində bayram edilir. Bayramınız mübarək!